Milli Məclisə fevralın 9-unda keçiriləcək növbədənkənar seçkilərdə namizədlərin seçiciləri ilə görüşməsi üçün lazım şərait var. Mərkəzi Seçki Komissiyasının sədri Məzar Pənahov bildirib ki, namizədlərin seçiciləri ilə görüşməsi üçün bütün seçki dairələrində tələblərə cavab verən yerlər ayrılıb. Komissiya həmin əraziləri yoxlayıb, seçki məcəlləsinin tələblərinə uyğun olaraq ayrılan açıq və qapalı yerlər rəsmi şəkildə mətbuatda dərc edilib. Namizədlər həmin ünvanlarda seçiciləri ilə sərbəst görüşə bilərlər. Məzahir Pənahov onu da bildirib ki, indiyədək Milli Məclisə növbədən kənar seçkilərlə əlaqədar 2000-ə yaxın yerli və xarici müşahidəçi müraciət edib. Onların demək olar ki, hamısına müsbət cavab verilib. Qeydiyyatdan keçənlərin 1630 nəfəri yerli müşahidəçidir. Təxminən 70-ə yaxını beynəlxalq müşahidəçilərdir. ATƏT-in Demokratik Təhsilatlar İnsan Haqları Bürosu bilirsiniz ki, artıq mətbuatdan siz özünüz cəmiyyətə çatdırmışsınız bu məlumatlar ki, onlar fəaliyyətə başlayıblar. Müstəqil Dövlətlər Birliyinin müşahidə missiyası fəaliyyətə başlayıbdır. Müstəqil Dövlətlər Birliyi Parlament Assambleyası müşahidə başlayıblar. İtaliya parlamentinin, səhv eləmirəmsə, Çexiya parlamentinin, Litva Seyminin və digər belə müşahidəçiləri artıq biz akreditasiyadan keçiblər. Müxtəlif mərkəz seçki komissiyaları, Moldova və digər yanında keçiblər. Yəni demək istəyirəm ki, o indi hələ tezdir, amma o sürətlə gedir o proseslər.